Qarabağda hərbi əməliyyatlar başa çatdıqdan sonra Ermənistan hakimiyyəti minalanmış ərazilərin xəritəsini Rusiya sülh məramlı kontingentinin vasitəsilə verdi. Bunu Ermənistan baş naziri vəzifəsini icra edən Nikol Paşinyan Artaşat şəhərindəki mitinqində çıxışı zamanı deyib. Bəzi müxalifət nümayəndələri və kütləvi informasiya vasitələri mina xəritələrinin mövcudluğunu Rusiyadan gizli saxladığımızı söyləyirlər. Bu, tamamilə absurddur. Çünki buna qədər biz Azərbaycana minalanmış ərazilərin kiçik xəritələrini vermişik. Bunu da Rusiya sülh məramlıları vasitəsilə etmişik, deyə Paşinyan bildirib. Nikol Paşinyan onu da əlavə edib ki, Rusiya Azərbaycanda olan erməni hərbçilərinin qaytarılmasında vasitəçilik səylərini davam etdirir. Rusiyanın səyi nəticəsində 50-dən çox əsrimiz qayıtdı, deyə o əlavə edib. Qeyd edək ki, Ağdamın minalanmış ərazilərinin xəritəsini Ermənistan Tiflisin vasitəçiliyi ilə Azərbaycana verib və 15 erməni diversant da Gürcüstan vasitəsilə qaytarılıb. Bununla bağlı Gürcüstan da rəsmi açıqlama ilə çıxış edib.